Niyə görə əhl-i sünnə və cəmaata əhl-i əsər deyilib? Əhl-i əsər ona görə deyilib ki, onlar Peyğəmbər sallallahu aleyhi ve sellemin və sahabilərin əsərlərinə tabi olarlar, onlardan varid olanlara tabi olarlar, onlardan qalanlara tabi olarlar və bununla məşğul olarlar. İmam-ı Səfərani əhl-i əsər mənası barəsində buyurur ki, əhl-i əsər o şəxslərdir ki, onlar yalnız və yalnız öz əqidələrini Allahın kitabında və Peyğəmbər sallallahu aleyhi və sələmin sünnəsindən və sələf sahabə və tabinlərdən olan, görkəmli tabinlərdən olan sələf salihin qalıqlarından, onlardan varid olan şeylərdən götürürlər. İmam Səfərani deyir ki, rahiməhullah, əsər əhli niyə görə əsər əhli? Əhl olaraq adlanıblar. Niyə görə? Onlar kimlərdir? Onlar o şəxslərdir ki, öz əqidələrini Allahın kitabında, Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsində, sahabilərdən və görkəmli tabiinlərdən olan, sələf salihdən varid olan şeylərdən götürürlər öz əqidələrini. Buna görə əhl-i əsərdirlər. Həm Allahın kitabından, həm Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsindən, həm də sahab və tabinlərdən olan, sələf salihdən varid olan şeylərdən öz əqidələrini götürdüklərinə görə əsər əhli adlanırlar, əl-əsəriyyə adlanırlar və yaxud əhlül əsər adlanırlar. Bu da nədir? Elə əhlül hədis, əhlül sünnə və cəmaə nə edədir? Eyni mənadadır.